Balaca gelir indi gel. 15 dakika gel. 15 dakika gel. Hani gelir? 4 tane uşak ata değil kadın yok. Değil atan ne aydır? Hakkın isteyin. Hakkından ötürü laf atıyorsun. Tabii ki zaman saldılar içeri. Çıkardın. Bayramı bayramı. Abba sokaytanı çıkardın. Torpağınızı verin. Zaten başçı gelir değil. Gel sizin de. Seyitler vermiyor. Polisler çeper verir onun yerine. Taksinde kadar verdi herin polisi. Kardeşimi hedefleri, ne iş görüp, ne iş görmeyeyim kardeşimi hedefleri, polis mavini, Mahir Mellim, niye? Mellim diyeyim ama, Mellim çıkıyor. Dayan da hürmet hevamet olarak bize o hürmet. Yok hemen, ben bu sakinlerin haklı olarak burada durmuşuk problemini ışıklandırırım. Bunların da niyeti, beni opşum nezarete götürmek, beni kısıtlamak. Ki halkın sesini Cenab-ı Prezident eşitmesin. Bu nöqteyi nəzərdən mən müdaxilə olunur. Göndərmişəm. Hə, göndər gedib bir partiyaya gedib. Bu ikinci, üçüncüdür bu işi. Qoy məni aparırlar, aparsınlar. Aparsalar ondan sonra bu cəmaət özündür. Mənə tanıyırlar. Hər üzümü məni görən görüb qadan. Alın məni o qədər əlini tanıyırlar. Kim gəlir gəlsin. Salam xanım. Xanım, mən Tərtər rayonu Cəlilabad kənd sakiniyəm, Mahmudov Ziya Mehracoğlu. Deməli, mən azad video blogerəm. Böyünlərim 102 xidmət qaynar xəttinə müraciət eləməyim səbəbi odur ki, polislər mənə qarşı müqavimət göstərir. Üstümə tökülüblər ki, mən aparıb basalar içəri, rayon icra başçısının göstərişi ilə mənim üstümə hücum eləyirlər. Tərtər rayon polisləri. Mən şikayətçiyəm, dövlətimizdən, millət, cənab prezidentimizdən sığınacaq istəyirəm. Artıq mən bu polislərin əlindən cana yığılmışam. Bir şey olan kimi, bayaqlarım əlimdə video ki, bax, cəmaat sakinlər köm yığışıb bura, hamısı, miri millət, Hüsənli kəndində. Cəmaat hamısı yığışıb bura, cəmaata deyir, dağılın, karantin qaydaları pozursunuz. Bu, cəmaata deyir, aralı durun bir-birinə, aralı durmuşuq. Örüş torpaqlarımızı vermirlər. Mən də azad video blogerəm. Çəkdiyimə görə bunları. Polislər mənə müdaxilə eləyirlər. Mən cənab prezidentin göstərişini yerinə yetirirəm. Əmrini yerinə yetirirəm. Mahmudov Ziya Mehracoğlu. Böyünlərim Tərtər rayon polis şöbəsinin rəisi. İcra başçısının göstərişi ilə. Bax belə üstümə adam salır ki, məni buradan tutub aparalar. Sakinlər məni blokadaya alıb ki, sakinlər məni tutmasınlar. Xahiş edirəm, başıma bir iş gəlsə, Tərtər rayon polis şöbəsini bütün bu hadisələrdən cavabdə etdilər. Mən sadəcə 102 qaynar xəttinə məlumat verim ki, başıma bir iş gəlsə bilinsin. Halal olsun Ziya, halal olsun. Alo. Qeydə aldınız xanım mənim. Mən Tərtər rayon Səhilabad kəndində yaşayıram. Hüsənlidəyik hal-hazırda. Mən azad video blogerəm. Özüm də deputatlığa namizədliyimi vermişdim. Yəni, hal-hazırda Hüsənli kəndində. Bax, polislər hamısı tökülüb bura. Hamısı məni fırın-fırın fırırır ki, məni tutulapaları içəri, mənə deyir çəkiliş eləmə. Mən qeyri-qanunu bir iş görmürəm. Polis niyə mənə müdaxilə eləyir, mən bilmirəm. Gəl özüm öldü, onkoloji xəstəyəm, prezidentimə sağlıq. Çox sağ olun, minnətdarım. O bizim üçün çalışır, xalq üçün çalışır. Dəfələrlə başçılara, icra nümayəndələrinə deyir ki, xalqa şikayətinə baxın. Neynəmişik, belə bir gözəl ölkəni qoyub, hansı ölkəyə getməliyik? Qurban olun belə bir ölkənin başçısına. Günü gündən səhrinin bir respublikan var. Nəyin ki, yaşından asılı olmayaraq bütün millətə köməkliyə eləyir. Hətta
axı başqa ölkələrin pis gündə qalan nümayəndələrinə də kömək eləyir. Məni bağışlayın, özür istəyirəm. Sözümün dalını deyə bilmirəm. Yox, əsəbləşməyin, xahiş et, bilirəm. Mən onunla bağlı deyirəm. Torpağımızı əlimizdən alıblar. İki otaqlar ibarət mənim o torpaqda evim olub. Söküblər. Deyir oğlun yox, ailən yox. Git kimə nə deyirsən git. Canım sağ qurban, kasıb bir ailənin övladıyam. Atam, anam. Sakin ol anam. Mənim də anam xərçəkdən onkoloji xəstə olub. Otur orada. Oğlum yox. Narahat olma, yaxşı olar. Kömək eləyin. Kölgəyə çəkin. Kölgəyə çəkin. Xahiş edirəm kölgəyə. Kömək eləyin analar. Kölgə onkoloji xəstədir. Böyükü duruma baxın, Tərtər rayonunda. Çadırda yaşayır bu ana. Döşək verin. Amin, oradan döşək. Döşək verin. Yok arkadaş, benden ara aldım. Bir kattan ara koymadım. Yok. Ara aldım. Bak, böyükü durum Tərtərdə gördüğünüz gibi. Bak sakin yazın, onkoloji hastalık. Çadırda yaşayın bu su. Kömek eleyin, hava açın, üstüne hava eleyin. Yakasını açmayın hele çok. Çadırda yaşayın bu su. Yüzü çiğ. Həkim gəlsin. Temdam su vurmayın, da su vurmayın. Yaxşıdır. Gel, hava verin. Terfetmeyin. Çok açmayın. Açma yakasını. Açma. Alo. Tərtər rayon təcili yardımdır. Hüseynli kəndində hal-hazırda bir anamız yıxılıb yolun ortasında çox çətin vəziyyətdədir. Xahiş edirəm ilkin olaraq əsəbimlə öz Hüseynli kəndinin düz ortasında polis şöbəsinin yanında. Hüseynli kəndi, bəli. Ay, elə bax düz yolun ortasında burada sakinlər də hamımız yığılıb bu vəziyyət ağırdır. Mən bu düz polis şöbəsinin bəli. Təcili yardıma zəng elədim. Yox, olmaz, bu dəqiqə gəlməz. Evi uçur. Bax, gördüyümüz anam, adı nədir anamın? Lətafət Xasay qızı. Məmmədova Lətafət Xasay qızı. Onkoloji xəstədir. Evi uçur. Fevral ayında bu xanımın evi uçubdur. Çadırda yaşayır hal-hazırda. Külək nəticəsində, təbii fəlakət nəticəsində evi uçubdur. Çadırda yaşayır həmin anamız. Dəfələrlə icra hakimiyyətinə müraciət eləsə də, icra başçısı buna baxmır. Hətta dünənlər 3 gün bundan qabaq burada şey eləyib ki, sənin belə deyək, oğlun yoxdur, nə bilim, bu cür. Buna həyat yoldaşı yoxdur. Belə qeyri etik qaydalarla cavab verərək anamızı bu vəziyyətdə saxlayırlar. Xahiş edirəm, köməkli eləyəsiniz. Bu anamıza da evi uçubdur. Allah and olsun, mən bunun yaşayış tərzini gördüm. Çox çətin vəziyyətdədir. Yox, elə vurma anam. Özünə gəlir, o bir kişilər. Bax, evsiz... Evsiz eşiksiz, xahiş edirəm bir köməklik göstərin. Bir həkimlə bacardığınız bir şey varsa. Bu hamonu kim dəbəsin? Kim cavab deyir? Yox, olmaz dəbəsin. O dəbəsin. Maşında döşəcək yoxdur. Həkim çağırın, bir iğnə vursun. Skoraya zəng edəmişəm, Tərtərdən bura nə vaxta gələcək? Onun kəndin həkimi hanım, kəpək sütünün həkimi. Kəndinizin həkimi yoxdur ki. Çağırın da birini çağırın gəlsin. Yaxşıdır, çox eləmə, bəsdir. Suyla eləyin.
Mekas benim sizler. Yok, ayıl saçın. Toxtağı ol. Heç kimdən, heç kimdən dalaşmıyor. Danışdı, öz-özünə əsəbləşdi, belə. Duru, o. Bax, neçə ildə xəstə qadın dəsən gedir. Neçə ildə xəstə qadın da. Onkoloji xəstəyətə bunu kimsəsiz biliblər. O seyitlərin biri də bunun yerini zəbd edir. Vermir. Bax, bir dəqiqə əlimdə mənim kağızım var. Arxivdən kağız var, rejissor xidmətindən kağız var, vermirlər. Bu gülüsan var, ölənin ölüm kağızını gizlədib bu pensiyasını gəyən gülüsan. Bax, bu cəmatı bu günə salır. Ölmüş adamı gizlədir, amma bizim bir dənə ölmüş neyimiz o gizlədə bilmir. Yok, biraz saç. Yaxşıdır, çox çətin vəziyyətdir. Tərtər rayon icra başçısı. Burada oldu, kayabuna getdim. Nə dedi, ağzımı açdım, ağzım oruçludur. Bilmirəm, ağzını açıq, nə nə deyəcəkdi. Mən vətəndaşam, mənim haqqım var, hüququm var. Hani Kürstan, hani niye geldin? Hani Kürstan? Hani Kürstan? Kürstan vardı da ben ha götürsünler de ha götürsünler de ne listirin beni götürsünler. 102'ye de zenci eləmişəm ki polisler beni götürecek. 102'ye de zenci eləmişəm. Götürseniz de gör ondan sonra Mahmudov ziyə Mehracoğlu. Mənim dedem canını verir ki beni polis apara. İki nəfərin göstərişiyle icra başçısına bak. Cəmaatın vəziyyətinə bak. Kaçıb çizdən oruçdu. Görüşdü. Vay azına sen Allah. Vay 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 Allah. Mama yaxşı. Polisə yığılamız deyək. Hə. Görsən. Heç olmasın ki onlar. Ay millət, eşidin. Gülüsan müəllimin oğlu əskəriyə gedəndə nə qoldan çıxır? Başı xəstə olur. Amma mənim yoldaşım gedir. Əskərlikdə əskəri çəkib. Onun yoldaşı oğlu xəstədir güya. Amma məktəb oxuyur xaricdə. Məktəb az var da məktəb oxuyurlar. Elinde baboyda kağız olana torpağını alabilmir ay millet. Baboyda bu çörek dilenip körpəsini saxlayanda bunun torpağını seyitler yiyip ay millet. Baxın, ben xahiş edilen dövlət başçısından Cənab İlham Əliyevdən bizi bu tərtər rayondakı bu virustan qurtarsın. Bizim canımız xitər. Bizi bu virustan qurtarsın. Bax, Gülüstandan icra başçısı da bunu bu vəziyyətə salan. Gülüstandan icra başçısı. Bax, onlar da. Evi uçuqda çadırda qalır. Təbii fəlakətlər. Deyir o külək deyil idi. Küləkdə uçmuyor. Xahiş eləm ay cəmaat. Bunların evi küləkdən su yoxsa özləri çürdü. Mən küləkdən uçub yazdırım. Halbuki mənim evim küləkdən uçub. Bu yoxdur mənim adım qoyub ki küləkdən uçmuyor. Amma səs yazması var. Gülüstan müəllimənin özünün məndə səs yazması var. Siz o səs yazmasını atarsınız mənə. Fevral ayında mənim çadırdə yaşayır. Fevral ayında. Çöltək uşaqlarını xahiş edirəm özünüzü təqdim eləyin. Qarayeva Cəmali. Bəli, mən sizi bir dənə paylaşmışam səfirəm. Bəli, bu da onkoloji xəstə Məmmədova Lətafə. Ananızdır. İki dənə körpə uşaq. Bu xəstə qadının əlində mən qalmışam. Bu istinin günündə. O çadırda hansı ya icra başçısı, ya Gürüstan gəlsin bir gün yaşasın. Necə gün yaşasın orada. Necbur, mən çadır istəmişəm onlardan. O da güc bəlayla Aypara cəmiyyəti gəlmişdir. Baxın, görürsünüz. Böyünlərim hörüş torpağı məsələsi burada gəldik. Həmin insanların biridir bunun torpağı yiyən, o seyitlər. Hörüş torpağının məsələsini qaldırırıq. Burada ayrı-ayrı problemlər ortaya çıxır Tərtər rayonunda. Rayon icra başçısı öz video çəkənini götürür yanında gəlir.
Bu sakinleri hamsın. Kimdən başçısın kapına? Özlərini çəkiliyiz, sözü yazdılar, çəkdilər, amma mənim yox. Haqqımı tələb elədim, mən içərdən qoyurlar. Mənim dediğim sözü yox, çəkmişə getirdim zəmanı. Qoy, ona iğnə vurulsun, iş yardımını göstərsin, amma kömək eləyəm. Şöyle köpə saxlayıram. Ayı yox, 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 İmkanım yok da Ayten. Yeter kız abi. Karın burada çörek verebilirim. Yoldaşım da her şeyden işleyebilir miyim? Gelin bunu yoldaşım bize bakıldı. Dört gibi tutuklar benim şahım da açtı. Bunun yoldaşı bu bize bakıldı. Bayram of bayram. Ha bayram of bayram. Tutuklar daha bir yoktu. Şahım aşkını da verirdi. Dört günü ben bana da açtı. Ben şu an fatah tamıram arkadaş değil. Ben şu an fatah da daha kupum yok da lan. Beni gönderdi. Ha. Yaxşı oğlum. Saxlay bilmirəm. Deyir uşaq saxladım bu axşam. Yaxşı. Yoldaşım ən axır 600 şəkər. Hə, ay cəmaət, daxil olan məlumata əsasən Tərtər rayonunda bir dənə polis qalmayıb. Hamısını yönləndirirlər Hüseynli kəndinə. Gəlsinlər. Hə, gəlsinlər, gəlsinlər. Bizə xoşdur. O gəlsinlər, bizə aparsınlar görə bu polis. Biz nə qayırırıq? Ətrafıma baxın. Bak bir dənə sakin yanımda. Hamını yanımdan aralı tuturam. İcra hakiminə yuxarıda da bizim yerimiz. Yox da polislə biz hörmətimiz var. Xalqın keşiyində durur amma böyünlərim, Tərtər rayon polisləri belə baxıram ki, rayon icra başçısını göstərişin yerinə yetirirlər. Bu qədər asıd və neyit. Mən bunu görürəm. Bəli. Sakinlərin torpağı gedibdir. Qardaş, torpağı bizə əftə eləyənlər gedin çəkində. Gedin onları, sen onları problem yaşadın da. Bu cəmaatdan nə istəyirsiniz? Nə Gülistandan çörək istəmirik. Hava qapısına çörək getirin, məni qovsunlar. Mən öz torpağımı istəyirəm. 20 ildə torpağın əlindən aldılar. Adına olan torpağı. 20 ildir. Hay torpaq, içində də xala olub. Ana! Ver bax. Sizin yoldaşınız polis aparıbdı. Yox, xəstədir. Xəstə. Bu yoldaşın. İndi get polisə deyənə ki, mənə pul ver uşağımı saxlayayım, karantin dövrüdür. Kim aparır ki, onun üstünü? Get, get deyənə de deyənə Mahir müəllim, mənə pul ver uşağımı saxlayayım. Biz polisdən pul istəmirik ki, biz haqqımızı istəyirik. Bu günlərim hamıya, belə deyək də, hər kətdə torpaq verilibdir. 26 sot Səylabad kəndində verilib bizə şəxsən. 26 sot mənə verilibdir. Böyük kimsə gəlib 26 sot mənim torpağım alsa, mən adama nə desən eləyərəm. Amma böyüklərin bu örüş torpağı da mənimkidir də. Bu örüş torpağını tutub cəmaatın əlindən alırlar. Cəmaata deyirlər ki, dağılışın, dağılışın. Ə, niyə dağılışmalıyıq? Haqqımızı niyə tələb eləməməliyik ki biz? 126 hektar mal örüşündür. Hə, 120 hektar, 126 hektar yerdən 23 ildir cəmaatın bir dənəsi heyvan otara bilmir. Bu nə deməkdir? Hə, gəlsin də nə? Mənə xaş eləm, aral durun. Xaş eləm, eşkimdə heç ara getməsin. Yox, heç gəlsinlər, çəkilikdə canlı yayımdır, qoy dubin qatsınlar. Qoy canlı yayımda bunda çəkilmək, karantinə qoy. Hə, karantini pozanda bir heylə icra hakimləri iş görür. Karantini pozmurlar. Karantini pozmurlar onda. Karantini bizə haqqın tələb edir. İcra başçısı mavini sözüm dedi. İcra başçısında ay prezident. Bax da bax. Baxın bax. Bax. Bax bax bax. Hey, aradır ha.